Zaman ən acımasız qatillərdən biridir. Ondan nə qaça, nə də gizlənə bilərik. Bunu başa düşərək hər birimiz istəyərik ki, bizdən sonra yaxınlarımıza kiçik bir xatirə buraxaq. Elə bu məzarın üzərində yerləşən QR kod da məhz o məqsədi daşıyır. İstifadə qaydası olduqca asandır. Bunun üçün sadəcə internetin olması kifayətdir. Belə ki, telefonda kameraya daxil olub, QR kodun üzərinə tuşlamaq və göstərilən keçidə daxil olmaq lazımdır. Qarşınıza mərhumun şəkli, onun haqqında məlumat və videolar çıxacaq. Layihəni ölkəmizdə ilk olaraq tətbiq edən şəxs Zaur Quliyevdir. Deyir, bir neçə ay əvvəl məzarlıqda bir yaşlı xanım görüb. Gənc övladının məzarını ziyarət etməyə gələn qadının hekayəsi Zauru o qədər qəhərləndirib ki, xaricdə gördüyü layihəni Azərbaycanda da tətbiq etməyə qərar verib. Mən öz dostumla belə bir sayt açdıq. Orada şəkil, həyat hekayələri, videolar, həm də sosial şəbəkələr haqqında məlumat verir rəhmətə gedənin. Və öz atamın qəbrini elədim. Belə qiymət ucuzdur, eləmişik ki, hamı eləyə bilsin, 50 manatdır. Belə. Limit var mı? Nə qədər şəkil, nə qədər video yerləşdirmək olar, hansı standartlar tələb olunur? Orada bir qısa video yerləşdirmək olar və 3 şəkil yerləşdirmək olar. Yəni limit ondadır, amma belə ödənişlə çoxlu yerləşdirmək olacaq. Kodlar məzar daşının üzərinə həkk olunduğundan onların oğurlanması mümkün deyil. Bir ay yaxındır fəaliyyət göstərən layihəyə artıq 46 nəfər müraciət edib. Xarici ölkələrdə isə bu təcrübədən uzun illərdir ki, istifadə edilir. Biz bu işe başladığımızda tabii kare kod çok yaygın değildi. Bu pandemi sürecinden dolayı artık teknolojinin hızlanmasından dolayı herkes artık kare koda aşina. Çünkü kare kodlu ödeme sistemleri kare kodda farklı işlerin çıkmaya başladığı için şu an son zamanlarda pandemi oldu özellikle kare koda ciddi bir ilgi var. Hem burada insanların biz resimlerini saklamış oluyoruz, deform olmamış oluyor yani dijital bir ortamda. Hem de ziyarete geldiği zaman buradaki iş hakkında çok rahat bilgi alabiliyor. Mektup yazabilir. İsterse kişiye SMS atabilir. Açılan sayfanın server hizmetini biz veriyoruz. 25 yıl yerinde bulunma minimum garantisi veriyoruz. Bayağı da talep görüyor. Ölkəmizdə isə məzar daşlarına yerləşdirilən QR kodlarına minimum 10 il zəmanət verilir. Layihə hazırda Mərdəkan qəbirstanlığında tətbiq edilir. Amma mütəxəssislərin fikrincə, sözü gedən layihənin şəhidlər və fəxri xiyabanlarda tətbiqi müsbət tendensiya yarada bilər. Səbinə Şükürova, Atababa Vəliyev, İTV Xəbər.